Çövdar çörəyin hazırlanması üçün 200 qram çövdar unu ilə 1 çay qaşığı sodanı qarışdırıram. İstəsəniz duz da əlavə edə bilərsiniz. Başqa bir qabda 1 stəkan ılıq süd ilə yarım stəkan zeytun yağını qarışdırıram və hamısını birlikdə ələ yapışmayan xəmir olana qədər yoğururam. Sobaya qoyacağım qaba qoyuram, altına və üzərinə biraz çövdar unu töküb, üzərində dərin olmayacaq kəsiklər edirəm. Əvvəlcədən isidilmiş sobada 180 dərəcədə 30-35 dəqiqə bişirirəm. Maya və qabartma tozu olmadığına görə çörək çox şişməyəcək. Çörək artıq hazırdır. Soyduqdan sonra kəsmək olar. Nuş olsun.